Hardasınız bu vaxtacan? Bayaqdan mən sizi gözləyirəm, xoş gəlmisiniz. Gəlin. Gözləmir, da bizi. Gözləyir, özünüzü elə aparın ki, turdan tura keçə biləsiniz. Gəlin, əyləşin. Salam eləşim, hoş gördüm. Hoş gördüm, salam eləşim. Salam eləşim. Buyurun, əyləşin. İcəsiz. Salam. Hoş gəlmişsiniz. Əyləşin, zəhmət olmasa. Olar sizin yerinizdə əyləşmə? Yox, siz ancaq... Adam yerini bir alıp... Dəyərli qonaqlarımız, tanış olun. Bu, Səməndər müəllimdir. Salam. Səməndər müəllim. Salam. Məlikim. Məlikim, Səməndər müəllim. Olar sizin yerinizdə oturun. Eyləşin, zəhmət olmasa. Məni işdən çıxartmaq istəyirsiniz. Oturun. Eyləşin, zəhmət olmasa. Bəli, Səməndər müəllim, bu dəqiqə qonaqlarımız özlərini sizə təqdim eləyəcəklər. Buyurun, zəhmət olmasa, özünüzü təqdim eləyin. Mənim də ürəyin nə istəyir? Adın nə oldu? Mənim adım Səməndər müəllim. Səməndər müəllim, nə desən? Nə desən, mənə qəbul. Olar, mən orada oturam. Eyləşin, deyil. Çox üzr istəyirəm, burada... Aha, burada yazılıb ki, deməli, pantomim teatrı, dram teatrı və kukla. Bəli. Bəli, kukla teatrı. Kukla teatrı, qeyd edin, zəhmət olmazsa. Kukla teatrı. Kukla teatrı. Bəli, yox, siz kukla teatrı, bəli. Səməndər müəllim özü bilir. Bəli, bəli, orada qeyd olunub. Buyurun, yaxşı. Üzrli sayın. Pantomim teatrının aktorla başlayaq. Bəli, başlayaq. Bəli, Səməndər müəllim, zəhmət olmazsa, qalxın ayağam. Vəziyyəti izah edəcəm. Eləyin ki, Səməndər müəllim onu başa düşsün. Yaxşı, danışdı. Ya, Səməndər müəllim tupoydu. Yox. Siz axı pantomimi görəcəksiniz. Mən edəcəm, o da görəcəksiniz. Biz hazırıq, pardon. Hazırsınız. Bəli, aktorumuzdan başlayırıq. Deməli, sən girirsən avtobusun içinə. Avtobusa nətər gəldim? Gəldin, girirsən avtobusa. Sənin işin kimi, əlində bir çamadan var. Oturursan. Çamadanı da qoyursan yerə. Bu zaman hamilə bir qadın içəri daxil olur. Sən də qalxırsan, ona yol verirsən. Yaxşı. Yaxşı. Başlayırıq alqışlarınızla. Bravo. Bəli. Hamilə qadın neçə yaşı var? Neçə yaşı sizsiz olsun. Buyurun, göstərin. Çox çətindir, çox çətindir. İstəyirsən, bax, nə deyirsən, eləyək. Çox sağ olun. Eyləşin. Eyləşin, Səməndər müəllim. Mənim adım ünlü bir iş. Bəli, adaşım. Gördünüz? Bəyəndiniz. Deyirəm, burada başa düşməm, əli nə var ki? Uşaq xəstəxananın ayaq yolusuna girib, buradan da həkim gəlib, görür ki, nəticəni. Bu nəticə nə baş verib? Bu, mə başa düşəm bilərəm. Yox. Bu nə? Siz səhv başa düşmüşsünüz, Səməndər müəllim. Çox xəşmişsiniz. Mən bunu gördüm. Yox, yox, keçək növbəti. Növbəti. Bəli, növbəti. Səməndər müəllim, bax, sənə xətrinə. Buyurun. Sizə ikisini birləşdirim. Həm avtobusa girim, həm ayaq yoluna girim. Keçin alırıq. Uşaq teatrı, kukla teatrı. Kukla teatrı, bəli. Dur, kukla, dur, dur. Madmazel. Madmazel mi? Kukla zəhmət olmasa, siz mənə kömək eləyəcəksiniz. Bura madmazel deyiləm. Dedim, axıdan madmazel deyiləm. Siz mənə kömək eləyəcəksiniz. Mənə kömək eləyəcəksiniz. Bəli, bəli, aktorunu zəhmət olmasa buyursun və... Kukla. Əllərinizi qaldırın yuxarı. Bəli, bu sizin kuklalarınızı, siz axı kukla teatrının aktorusunuz. Buyurun. Neyinə məli ya? Diqqətlə qulaqsın. Deməli, indi mən sizə bir əhvalat danışacağım. Siz o əhvalata uyğun olaraq bu kuklaları oyundurmalısınız. Günlərin bir günü ayı meşə ilə gedirdi. Göstərin, kuklalarla göstərin. Ayı meşə ilə gedirdi. Bəli, ayı meşə ilə gedirdi. Birdən-birə qarşısına hörümçək adam çıxdı. Göstərin, bəli. Burada hörümçək adam başlayır. Tarzan kimi qışqırmağa ayının üstünə göstərin necə. Afərin, afərin.
Ya hörümçü adam aynın üstüne tullanıp ne edir? İster ne inir? Tullanıp ne inir? Bucaklıyır deyir, azizim, haradaydın bu? Haradasan bu vaxta canım? Ya burada ayı cibindən diklofosu çıxardır. Götürün o diklofosu, göstərin. Vurur, vurur, göstərin. Hörümçü adam üstüne vurur o diklofosu. Bəli. Burada da hörümçü adam ayıya ne demek istiyor? Göstərin onu, ne deyir? Deyir, çoxdan da fikirləşirdim görüşək, amma vaxt olmurdu. Ne yaxşı ki pandemiya düşdü, görüşdük. Bravo, bravo, bravo. Nefret olmasa, çok sağ olun. Bravo. Başınıza geldi mənim. Gedər, gedər. Onlar sizin yerinizdə mənim. Yox, siz zəhmət olmasa yer bizim. Sizin öncələrin, başınıza geldi. Onlar gedər. Orada oturur. Ve sonuncu. Bizim dram aktrisamıza dəvət eləyək. Əlbəttə ki, dəvət eləyək. Buyurun. Ama alkışlarımız var. Bəli. Deməli. Hara gedib? Mən sizə bir lətifə danışmaq istəyirəm. Səməndər müəllim. İnan inandığımız haqqı. Ha. Aha. İnan inandığımız haqqı. Hara gedir maşının bagajının özünə gül aparır. Doğrudan. Ha, göt tamaşaçılar verib. Ay, ay. Aha. Size bir lətifə danışmaq istəyirəm. Buyurun. Danış. Günlərin bir günü şiir. Günlərin bir günü şiir. Şiir zəng vurur sirkə. Bəli, şiir zəng vurur sirkə. Və deyir ki, mən işə düzəlmək istəyirəm. Sirkin direktoru deyir ki, siz nə bacarırsınız? Aylana son verin. Danışın, gör, nə bacarırsınız? Şimdi de burada deyip, rəhmətliyin oğlu. Görmürsən, danışıram. İndi zəhmət olmasa. Zəhmət olmasa. Zəhmət olmasa, bax, o lətfən, yadınıza qal lətfən. Bəli, bax, o lətfən indi istəyərdim. Dramatik olaraq bizə danışasınız. Dram janrındakı biz... Göz yaşlarımızı saxlaya bilməyə. Hazırsınız? Sözlü danışmalıyım. Yox. Dramatik olarak. Ağla, bəncə ağla sonra. Danışın ki, Şirzəm olur. Sirkə, direktora deyir ki, mən işə gəldin. Deyir ki, nə bacarırsınız? Səməndər məlim. Deyir ki, görmürsünüz. Özü girişi. Danışa bilirəm. Onu dramatik olarak xahiş edirəm, dramatik olarak. Səmən, Turkanı koy yere, peşir, gedir, fırka. Yüksekten biraz. Şir gedir fırka. Gedir. Gedir, gedir və gəlir sırqın direktorunun otağına, qapını açır və girir. Şir girir. Şir. Və şir deyir, Cənab Səməndər. Hörməli. Sırkın direktörün adı Səməndər müəllimdir. Səməndər müəllim. Məni sırka işə götürə bilərsiniz mi? Səməndər müəllim. Səməndər müəllim orada səməndir. Dar deyir. Və siz nə bacarırsınız ay şir müəllim? Vəv! Kim bura görürlər? Və şir deyir ki, mən dayı nə bacara biləcəm? Mən danışıram.